Biz tez-tez danışırıq iqtisadi inkişafımızdan. İqtisadi belə inkişaf eləyir, iqtisadiyyatımız belə, bəlkə biraz yavaşlasız. İqtisadiyyatımız inkişaf eləmir, biz nə istehsal eləyirik, haramız inkişaf eləyir. Əgər söhbət sizin cibinizdən gedirsə, bəli, sizin cibiniz inkişaf eləyir. Bizim cibimiz get-gedə arıqlayır. Bəli, sizin cibiniz inkişaf eləyir. Mən nə istehsal eləyirəm, nədən danışırıq biz? Adi zubaçiska deyirlər, diş təmizləyən bu çöp. Onu da əgər mən xaricdən alıramsa, mən hansı inkişafdan danışıram? Mən haram inkişaf eləyir və nəyimi inkişaf eləyir? Mən bilə bilmirəm. Axı, bu qədər yalan danışmaq olmaz. Təsəvvür edin ki, millət işsizdir, acdır, heç nə almır, dolana bilmir, siz inkişaf eləyir biz. Ya siz başa düşmürsünüz bunu, ya başa düşmək istəmirsiniz siz. Bu həqiqətən faciədir, milli faciədir. Hərdən Belarusiya diktator deyirlər, Belarusiya müqayisə ilə bir dəfə də mən də demişdim ki, amma bilirsiniz, Belarusiyada işsiz adam yoxdur. Mən hər nə lazımdırsa ərzaq məhsullarını, çoxunu alırım Belarusiyadan. Yağ gəlir Belarusiyadan, necə deyirlər, süd məhsulları gəlir Belarusiyadan. Hər şey gəlir Belarusiyadan, Avropa qapıları gəlir Belarusiyadan. Hamısını Belarusiya istehsal eləyirsə, mən heç nə istehsal eləmirəm. Hətta dərmanları belə Belarusiya istehsal eləyirsə, mən nə istehsal eləyirəm? Mən hansı inkişafdan danışıram? Axı, nə yalan deyirsiniz? Bir dənə şey göstərək ki, bunu da biz istehsal eləmişik. Mən, bizim haramız inkişaf eləyir. Bu qədər yalan danışmaq olmaz. Millət inanmır sizə, baxın, başa düşün, gülürlər sizə. Siz deyirsiniz, biz inkişaf eləyirik. Nəyə inkişaf eləyirik biz? Haramız inkişaf eləyir. Bilirsiniz, doğrudan mı siz görmürsünüz? Millət sizi sevmir. Zorla oturmuşsun, dəyənək yüzünə oturmuşsun hakimiyyətdə. Həqiqətən millət sizi sevmir. Başa düşün. Bilirsiniz, mən bilmirəm necə getməlidir indiki hakimiyyət. Necə getməlidir indiki rejim. Amma gəldikləri kimi getməlidirlər.